Elə bir region yoxdur ki, o həmin region başqalarından üstün olsun. Təbii ki, Bakını çıxmaq şərti ilə Bakının əhalisi çox olduğuna görə burada da xəstələrin sayı Ramin müəllim dedi çoxdur. Amma belə bir region yoxdur ki, biz bunu epidemiya ocağı kimi qeyd eləyək və onu qırmızı bir rənglə yaxud qara bir rənglə rəngləyək və deyək ki, bu xüsusi bir təhlükəli bir zona. Belə bir zona yoxdur. Bəlkə bir rayonda 5-dir, o birisində 7-dir. Amma bu elə bir fərqli rəqəm deyil ki, biz həmin rayonu xüsusi bir təhlükə mənbə kimi görək. Amma karantin infrastrukturu var. Həmin karantin infrastrukturu bizim sərhəd keçid zonalarımızda qurulub. Ona görə də bəzən bununla bağlı xüsusilə də ölkəmizə, yəni ki, düşmən münasibəti olanlar hansısa dezinformasiyaları ötürürlər ki, güya hansısa bir regionda çoxdur. Amma sərhəd keçid məntəqələri daha çox harda, yəni ki, adamlar sıx girib çıxırlarsa və təbii ki, orada karantin infrastrukturu qurulub və adamlar orada karantindədirlər. Bir karantində biraz çoxdur, birində biraz azdır. Amma bütövlükdə Ramin mənim qeyd elədiyi kimi karantində də olan adamların sayı azalır görülən tədbirlərin nəticəsində. Buna görə də bizim ölkəmizdə xüsusi bir qırmızı zona yoxdur.